Salam, hər vaxtınız xeyir olsun. Kanalıma dəyərli izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldik hər birinizə kanalımda. İndi deyirəm ki, hər birinizin nəfalı uğursi yüksəydir. Mən keçən həftə bu gün sizlərə Azərbaycan dilindən sertifikat imtahanında müəllimlərimizin qarşılaşa biləcəyi və imtahanda qarşıza çıxa biləcək müəyyən tip Təhsin Nazirliyinin rəsmi proqramına əsasında hazırlanmış modelliv testlərə toxunacağam. Qeyd edim ki, artıq kanalımda bu tip izahlar hər gün arıcıl və davamlı şəkildə sizlər üçün təqdim olunur. Məcbuz izahların arıcıl gəlməsi istəyirsinizsə imtahanın son gününə kimi sizlərə dəstək olmağımızı istəyirsinizsə bəyənməyi, paylaşmağı, həmçinin sonda öz dəyərli şərhlərinizi yazmağı unutmayın. Bundan də əlavə kanala abunə olun, çünki abunə olmaq sizlərin faydasındadır ki, kanalda yerləşdirilən izahları anındaca izləyə bilərsiniz. Aşağı hissədə Gülşən Həşimoğlu onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Əlaqə nömrəmiz də 055 280 5924-dür. Əlaqə saxlayaraq yeni qruplarımıza qeydiyyata düşə bilərsiniz. İndi isə gəlin başlayaq suallarımızın izahına. Deməli, 1-ci sualımızda qeyd olunub ki, biri frazeoloji birləşmədir. Ümumiyyətlə frazeoloji birləşmə nədir? Gəlin yadımıza salaq. Frazeoloji birləşmələr sabitdir, dəyişmir, dilə hazır şəkildə gəlir. Məsələn, bax cin atına minmək. Bu frazeoloji birləşmədir, frazemdir, ya yəni, məcazdır. Məcaz olmağından da, əlavə mən bu cin atına minməyi, məsələn, biş atına minməyi və yaxud ə, ta ki ə, məsələn din olmasın at atına minmək yəni olmur da heç bir dəyişə bilmirəm görürsüz yəni nə qədər ağlıma alternativlər də gətirsəm dəyişə bilmirəm məhz bu deməkdir ki frazeoloji birləşmə dəyişmir dilə hazır şəkildə gəlir yəni bunlar sabit birləşmələrdir dəyişmirlər yəni bunlar hazırdır sabittir dəyişmir frazemlər məcazlardır indi bir də deyək ki biri frazeoloji birləşmədir Gəlin baxaq. Suyun üzü. Suyun üzü bu məcazi mənalı sözdür. Üz sözü burada məcazdır. Bəli, amma frazemdir axı. Ona görə bunu sildik. Keçə növbət variantlara. Bəli, bəli, variantda qeyd olunur ki, kitabın üzü. Kitabın üzü. Bəli, bu da frazemd deyil. Niyə? Çünki frazeoloji birləşmələrdə ə, qeyd etdim ki, dilə hazır şəkildə gəlir. Kitabın üzü dilə hazır gəlməyib ki, ə, biz sadəcə üz sözünü məcazlaşdırmışıq. Ona görə bu da sildi. Üzünə ağ olmaq. Bəli, bax elə frazeoloji birləşmə budur. Üzünə ağ olmaq. Məsələn deyirəm ki, onu boya başa çatdıran ana atasının üzünə ağ olurdu. Baxın, bu frazeem dilə hazır şəkildə gəlib. Məsələn elə doğru cavabımız olacaq D variantı. Sürətlə üzmək bu sabit e, söz birləşməsi deyil, sərbəst söz birləşməsidir. Yəni bunu mən istənilən sözlə də dəyişə bilərəm, əvəz edə bilərəm. Ona görə bunda sildi. E, Deyir üzün çizgiləri, ümumiyyətcə üzün çizgiləri də təyini söz birləşməsidir. Yəni bu da frazeym deyil. Bir dənə qaldı C variantı, üzünə ağ olmaq. Bəli, üzünə ağ olmaq frazeoloji birləşmədir, yəni frazeymdir. Keçə növbəti testimizə. 2-ci testimiz də qeyd olunub ki, verilmiş cümlədə zərfın hansı məna növü işlənmişdir. Aha, gəlin baxaq görək hansı məna növü işlənib. Həlimə içəri girib sakitcə kənarda dayandı. Baxın, içəri yer zərfi, sakitcə tərz-hərəkət zərfi. Doğru cavabımız olacaq A variantı. Yəni kim içəri girib Həlimə? Bu oldu yer zərfimiz, yer bildirir. Sakitcə isə tərzli hərəkət zərfidir. Doğru cavabımız A variantı o zaman ola bilməz, miqdar ola bilməz. E, yəni heç bir bu variantların uyğun gəlmir. Bir dənə qalır A variantı. Keçid aldıq üçüncü testimizə. E, baş cümlələri mürəkkəb olan cümlənin məənətini. Məlməli, yadınızda saxlayın ki, bir var baş cümlənin mürəkkəb olması, bir də var sözün özünün mürəkkəb olması. Bunu qəti şəkildə qarışdırmayın. E, gəlin görək e, bu test üzərində müşahidələrimizi apararaq görək hansı variantımız olacaq. Baxın, lopa-lopa qar yağırdı. Nəyədirdi? Yağırdı, bu oldu xəbər. Nəyə yağdı qar? Bu da oldu mübtəda. Yəni hər ikisi sözlə ifadə olunub. Özə sadə sözlədir, mürəkkəb sözdədir, sadə sözlədir. Yəni, ona görə A variantını silirəm. Bizə deyir ki, baş üzün üzvl, baş üzvləri, yəni baş üz nədir? Mübtəda. Buraya yazıram m. Bizdə xəbər. Yəni baş üzümüz, 2 dənə baş üzümüz var da, mübtəda, xəbər. Yəni hə, bizə deyir ki, baş üzvləri mürəkkəb olan hə, cümləni müəyyən edin. A-da lopa lopa qar yağırda, nəyə edirdi? Yağırdı, nə? Qar. Ona görə A-nı sildi. A-da sadə sözlə ifadə olunur. Baxaq B-yə. Əhməd kişi çinində tüfəng dağa tərəf çıxırdı. Baxın, nə edirdi? Çıxırdı. Kim? Əhməd kişi. Bəli, burada çıxırdı, sadədir. Amma Əhmədçi mürəkkəbdir. Biz bunu götürə bilərikmi? Xeyr. Çünki bizə deyir ki, baş üzülləri, yəni baş üzüllər 2 həm mübtəda da, həm xəbərdir, 2 dənədir. Bunların ikisi də olmalıdır da. Ə, burada Əhməd kişi, yəni mübtədamız nə olsun ki, mürəkkəbdir. Xəbərimiz ki, mürəkkəb deyil. Ona görə bunu sildi. Keçəcəyik. Elgün universitet tələbəsidir. Baxın, universitet tələbəsidir. Bu olur mürəkkəb. Xəbərimiz mürəkkəb, kim? Elgün. Elgün el isə sadə. Deməli, universitet tələbəsidir. Oldu mürəkkəb, xəbərimiz mürəkkəbdir, amma mübtədamız sadədir. Bunu götürəcəyikmi? Yox, götürməyəcəyik. Bunu da siləy. Gəcə deyə. Çayın kənarını özlərinə məskən seçdilər. Və baxın, məskən seçicilər nə etdilər? Məskən seçicilər xəbərimiz nə oldu? Mürəkkəb. Çayın kənarını özlərinə. Kim onlar? Hətta burada müftədə yoxdur. Özümüz bərpa edirik. Ona görə bunu dəsildik. Keçəyə ən məşhur Əlincə qalası yüksək və sıldırım qayanın üzərindədir. Baxın, Qayanın üzərindədir. Bu oldu xəbərimiz. Nə? Əlincə qalası. Əlincə qalamız isə e, mübtədaımız. Yəni həm mübtədaımız, həm xəbərimiz söz birləşməsi ilə ifadə olunub. Bizə dedil ki, baş cümlələri mürəkkəb olan cümləni müəyyən edin. Biz də dedik ki, əgər söz birləşməsi ilə ifadə olunubsa, mürəkkəbdir. Sözlə ifadə olunubsa, sadədir. Baxın məşhur Əlincə qalası yüksək və sıldırımlı qayan üzərindədir. Baxın qayanın üzərindədir. Bu 3-cü növ təyini söz birləşmə birləşməsidir. Əlincə qalası da ə, ikinci növ təyini söz birləşməsidir. Hər ikisi birləşmədir, yəni baş sözlər mübtəda və xəbərimiz birləşmədir. Ona görə doğru cavabımız elə olacaq, E variantı. Keçək 4-cü sualımıza. Hansı cümlədə əvəzlikdən sonra vergül düzgün qoyulmuşdu? Aha, bizə düzgün qoyulanı istəyir. Baxaq. A-da yazır ki, o buradakı uşaqların hamısından böyük idi. Kim o? Burada bura sözünü görürlər və yaxud bura sözündəki bunu elə bilirlər ki, əvəzlikdir. Hə, deyirlər, yox, burada vergül olmayacaq. Bəli, özündən sonra əvəzlik gəlirsə vergül olmayacaq. Razıyam amma a variantında əvəzlik gəlməyə bax məulləmlər burada zər ə, sifət gəlib deyicəydim zərf gəlib izləyin sifət gəlib niyə sifət deyicəsiz müəllim bura sözü bəs zərf deyilmi bəli zərfdir razıyam amma daçı dəçi şəkilçisi artırıldığı üçün yadınızda saxlayın daçı dəki və k şəkilçisi bilava sıtə zərfdir yəni zərfi artırılsa da sifətdir deyirəm zərfdir zərf deyil sifətdir hə, indi burada baxın o buradakı uşaqların hamısından böyükdür kim o bura dadçı. Baxın burada buradakı, e, dadçıdək artırıldı hüznü bu sifət oldu. Yəni sifətdən e, əgər ondan sonra sifət gəlibsə vergül olar da. Yəni kim sualına da cavab verir. Yəni burada bir problemi, məsələ yoxdur. Ona görə A variantı. Məsələn, o heç kimə ağız açmırdı. Burada əvəzlik gəlib, vergül olmaz axı. Bunu silirik. E, bu sahilə keçməkdən ötürü çox həziyyət çəkdim. E, burada bu hansı bu? Bunu da silirəm. E, o danışanda üzündə təbəssüm olardı. Burada üzündən sonra veli bağlama gəlib olmayacaq. Bunu da sildik. O elə bil uşaqlıq illərini yenidən yaşayırdı. Elə bil sanki guya-guya ki, elə bil ki, bunlar bu modal sözlərdən nə sonra, nə də əvvəl heç bir vaxt vergül qoyulmaz. Yaddaza saxlayın. Ona görə bunu da silirəm. Keçən növbədə istimizə Ə bizə deyir ki, cümlələrdən birində isimləşmiş sifət var. Yəni isimləşmiş sifət olsun, baxaq. Adı yazıb ki, dünya sənə dardı könül. Dardı, dar necə? Dar. Bu sifətdir, razıyam, amma isimləşmiş sifət deyil axı. Deyir isimləşmiş sifət. Yəni sifət olsun morfoloji cəhətdən, amma isimləşsin. Yəni ismə aid ə, xüsusiyyətləri qəbul etsin. Burda yoxdur, bunu sildim. Elə bax indiyə indiyə dəc belə qoçaq oğlan görməmişdi. Burada qoçaq sözü sifətdir. Bunu da silirəm. Bizə sifət lazım deyil. Bizə ə, isimləşmiş sifət lazımdır. Yəni sifət olsun, amma isimləşsin. İndicəyə baxaq. Kiçiklər oynayır, sevinirdilər. Baxın, kiçiklər kim? Kiçiklər. Axı kiçik sözü e, sifətdir. Sadə larlər şəkilçisi qəbul edib, nə edib? İsimləşib. Kiçiklər. Doğru cavabımız olacaq D variant. Deyir, kiçiklər oynayır, sevinirdilər. Burada kiçiklər sözündə e, kiçik sifət olsa da, larlər qrammatik şəkilçidir. Ona görə doğru cavabımız olacaq D variantı. Bizə deyir, cümlələrdən birində isimləşmiş sifət var? Bəli, kiçiklər sözündə kim? Kiçiklər oynayır. Kim? məna artikitlər. Yəni nə olsun ismin sualına cavab verir. İsmin sualına cavab verməsi onun isim olması anlamına gəlmir ki, məsələn ona görə doğru cavabımız olacaq D variantı. Ee, kiçik sözü sifətdir. Sadə isimləşib. Hə, keçə növbəti testimizə. Təyini əvəzlik işlənmiş cümləni müəyyən edin. Baxın təyini əvəzlik işlənmiş cümləni istir bizdən. Baxaq. A-da yazılıb ki, hansı işdən xəbərin, dir hansı işdən xəbərin yoxdur? Burada hansı sual əvəzi idi? Çıxıram. Əmlə yəni, digər təyin əvəzliklər hansılar idi? Gəlin qeyd edək. Hər. Deməli, hər ə, öz bütün. İndi bura hamısını yazmıram, biraz təxtəyə yazıram. İstərsəm ənsuz, yəni yaxşı görünmür. Hər öz bütün filan eynidir. Bunlar təyin əvəzlikdə düzdür? İndi yəni, gəlin bax hansı sual əvəzliyi oldu? Sildik bunu. Bu işarə əvəzliyi idi. Sildik bunu. Həmçinin burada kimsə də var. Bu kimsə də qeyrməyəndir. Ona görə də sildik. Bizə axı qeyrməyin lazım lazımdır, təyini lazımdır. Sonra digərlərinin bacarmadığı həmin işi mənə həvalə etdilər. Burada həmin gördüyünüz kimi həmin iş işarə əvəzli idi. Deməli mən isə şəxs əvəzli idi. Ona görə bunu da sildik. Keçək bir dəyəm. Belə havada hamı gəzməyə çıxmışdı. Belə işarə hamı geyilməyə. Bunu da sildik keçə E və R hamı bütün işlərini dərsdən sonra edəcək. Bütün, burada bütün təyindir. Bəli, çünki bizim təyinə əvəzliklərimiz 5 dənədir. Hər öz biti, bütün filan eynə. Bəli, filan eynə. Filankəs yox. Bax, filankəs təyinəvəzlik deyil, yaddaza saxlayın. Qeyri-müəyyən əvəzlik filankəs. Ona görə doğru cavabımız ocaq E variantı. Bütün işlərini, burada bütün sözü təyinəvəzlikdir. Keçək davax növbəti sualımıza. Hasıf felinin inkarı həm ma məşəcitsə, həm də deyil sözü ilə düzəlir. Baxın, həm ma məşəcitsə, həm də deyil sözü ilə deyir düzəlir. Yadınızda saxlayın ki, bilavasitə doğru cavabımız burada olacaq D variantı. Niyə? Çünki biri var lazım şəkli, biri də var vacib şəkli. Lazım şəkli baxın birinci də oxuyasıyıq. Yəni oxumağımız lazımdı o mənada. Lazım şəkildə həm ə, ma həm də deyllə düzəlmir. Ə, ona görə bunu silirik. Ə, yazarsa bu da deyllə yazar yazarsa deyil deyə bilmir yox axı. Bizə deyir ki, həm ma ilə həm deyllə düzəlsin. Ona görə bunu da silirik. Deməli bilməliyik, bax bilməməliyik, bilməli deyilik. Görürsünüz, hər ikisi ilə işlənir. Həm mamə ilə, həm də deyilənlə. Çünki vacib şəkli həm mamə ilə, həm də deyillə düzəlir. Doğru cavabımız olacaq C variantı. Üh, keçin növbəti sualımıza. İsimi xəbərli cümləni müəyyən edin. Bizdən ismi xəbərli cümləni istəyir. Baxaq. Deməli, A variantda yazılıb ki, professor asta-asta pillələri düşürdü. Burda nə edirdi? düşürdü. Bu feili xəbərli də. Bunu silirik. Bu adam bir rahat gün görməmişdi. Nə etmişdi? görməmişdi. Bunu da silirik. Su axar, çuxurunu tapar. Nə edər? tapar. Bunu da silirik. Abbas deyər bu sözləri sərindən. Burda da ümumiyyətcə yoxdur. Silirik sözü ki, "əyə" e sözündə su kimi lətafəti var. Bəli, var sözü pradikativdir. Pradikativlər var, e, yox, yəni bu tip sözlər e, ismin xəbəri olur. Yəni nə edir sualına cavab vermirsə, deməli feili xəbər deyil də. E, yəni yadınızda saxlayın. E, bir e, cümlənin sonundakı xəbər nə edir, nə etmək bu suallara cavab vermirsə, təbii ki, necə olacaq? Yəni e, bu suallara cavab vermirsə, ismin xəbəri olacaq, ya feili xəbər olacaq, ya ismi. Əgər nə etmək, nə etdim bu suallara cavab vermirsə, təbii ki, e, ismi xəbər olacaq. Ona görə Varsa də pitqativdir. Pitqativlər e, ümumiyyətcə cümlədə ismi xəbər olur. Doğru cavabımız E variantı. Mən suala cavab vermirlər. Keçək 9-cu sualımıza. Hansı birləşmədə birinci tərəfin son samiti cingiltili tələffüz olunur? Məmlər bu bizim b, d cü cü qaydamızdır. Qeyd etdim ki, fonetika üzrə geniş formada izah çəkmişəm, kanalımda yerləşdirmişəm. Gülüşən Həşimova fonetika yazın YouTube-un axtarış səhifəsində. O izahı qəşəngcə baxırsınız və fonetika bölməsini mükəmməl öyrənmiş olacaqsınız. Yox əgər siz kanala abunə olsaydınız, bu artıq sizə avtomatik bildiriş formatında gələcəkdi. Yəni ona görə həmişə deyirəm ki, abunə olun ki, bilavasitə sizlərin xeyrinə izahları görə biləsiniz. İndi bizə deyir ki, hansı birləşmədə birinci tərəfin son samiti cingiltir tələffüz olunur. Deyidiyim kimi, bu b-d-c-c qaydasıdır. İndi gəlin baxaq. Yadınızda saxlayın ki, əgər özündən sonra sait gələrsə, heç bir dəyişmə olmayacaq. Yəni necə yazılıblarsa elə tələffüz olunacaqlar. Amma özündən sonra samit gələrsə, keçəcək öz qarşılığına, yəni qar samitə. Baxın, ahəng qanunu özündən sonra samit gəlir. Necə oza? Ahəng k, k kimi qanad çalmaq qanad t t-yə tı, keçir. Ax özündən sonra samit gəlib, görürsüz. E, kərpic qırıncısı kərpic t çı, t-yə keçir. Özündən sonra samit gəl baxaq. E, Qılınc oynatmaq, ha hə, bunu saxlayaq. Kənd yolları kənd t. E, bir dənə d variantı qalır ki, dəyişmir. Niyə? Çünki axı bəyəxd dedim, özündən sonra sait gələrsə heç bir dəyişmə olmayacaq. Doğru cavabımız d variantı. Keçək 10-cu suala. Ə sözlərdən birində nöqtələrin yerinə ğ yazılmalıdır. Aha, deyir ğ yazılmalıdır. Baxaq görək hansında yazılmalıdır. Ə, qaşığı, ə, qaşıqdan. Qaşıqdan olmur. Özündən sonra samit gəlirsə qaşıq olacaq. Qaşıq. Ə, sonra satirin olmayacaq. Satirik k olacaq. Natiqin olmayacaq. Natiq olacaq dialoq dialoq olacaq. Burada bir nənə qalır daraq sözü, daraq sözü. Özündən sonra sait gəlsəydi, samit gəlsəydi, məsələn, dar daraqlar olar, daraqlar olmazdı. Amma özündən sonra sait gəldiyi üçün darağıyə keçir. Yəni q-ğ əvəzlənməsi baş verir. Doğru cavabımız E variantı. Bizə deyir ki, sözlərin birində nöqtə yerinə ğ yazılmalı. Bəli, E variantda ğ yazılmalı. Daraq darağın. Baxın ğ. Özündən sonra sait gəldiyi üçün ğ yazılmalı cavabımız E variantı. Bunu da bizim testlərimizin izahı ümid edirəm ki, izahlarımızdan nələr isə öyrənəsiniz. Xoş olarsa paylaşın, bəyənin, həmçinin öz dəyərlərinizi yazın. Əlaqə nömrəmiz də aşağıda qeyd olunub. 055 280 59 24. İnşallah növbəti izahlarımızda görüşmək ümidi ilə sağ olun, salamat qalın.